Çingiz Kürdəmirli deyir ki, necə yazırsan? Yaxışı, mənim vericim də deyil. <laughs> Əvvəl elə bildim ki, söz məni odur. Çünki məndə bir şeirə oxşam şey, şey yazmışdım axı. Hı, əskim küçrüd deyənə o sədi üzərimə götürdüm. Amma sonra məlum oldu ki, mənə demir. Mənə dedi ki, sən o var. Hə, yaxşı mövzudan uzaqlaşmayaq. <laughs> Görək, e, sənətkar kimə səbərləşib sözü kimə deyir. Beləliklə Nə isə bir başa yazıram demə. Şeir bədahətən yazılır qəğa. Fikir aç deyil ki, qoy asan demə. Əl saxlasan, nizam pozulur qəğa. Şeir nə povestdir, nə də ki roman. Kifayətdir yazmaq üçün biricə an. Təbən qəfil gəlir, səndikdir qalan. Qafiyan, rədifin çözülür qəğa. Şair odur, sözdən imarət yapa. Hər kəlməni incit tək düzə sapa. Qəreyi mövzu öz ruhunu tapa, yoxsa dediklərin yozulur qaxa. Dərindən oxuyan olsaydı səni, olardımı belə rəy verən yəni? <laughs> Düşüncən at kimi qırır yəni əsili sözə. Qəbir qazılır qaxa. Hamımız şairik. Şair sözünü dıraq çərçivəsində yazıbdı o mıs şairik böyük bəladir oxuyanın çox üzü yoladı əl üstə yazırlar qardaş əladır amma dodaqları büzülür qağa çingiz deyir necə yazırsansə yaz gözə soxmaq üçün tələsmə biraz tezi keçib var vallah oxuyan olmaz dostsan deyə buna dözülür qağa 90 deyə buna dözülür qarda. Sənətkar xəbərdarlığını etdi. Qaldı şairlərin nəticə çıxartmağı. Nəticəni çıxardın və sənətkarları səbəlləştirməyin yalançı vəsiyə yalanlar. Hım.